Müasir İncəsənət Muzeyinin müdürü Xəyyam Abdinov DTX tərəfindən saxlanılıb. Kanal 13 xəbər verir ki, bu haqda Müsavat.com-a mötəbər mənbədən məlumat daxil olub. Əldə edilən məlumata görə Xəyyam Abdinovun barəsində Səbaylı rayon məhkəməsi tərəfindən həbs qəti imkan tədbiri seçilib. Bildirilir ki, Xəyyam Abdinov həbs olunmasından bir neçə gün öncə işdən çıxarılıb.